2013-cü ildə qarşıda duran vəzifələr də müəyyənləşdirilib. 2012-ci ildə Salyanda ümumi məhsul buraxılışının həcmi 2011-ci ilə müqayisədə 15,9% artaraq 221 milyon manata çatıb. Hesabat yığıncağının iştirakçıları əvvəlcə rayonunda istehsal edilən sənaye və kənd təsərrüfatı məhsullarının sərgisi ilə tanış olublar. Ötən ilin sosial-iqtisadi inkişafının yekunlarına həsr edilən yığıncaqda rayon icra hakimiyyətinin başçısı Tahir Kərimov 52,4 milyon manatlıq sənaye, 121 milyon manatlıq kənd təsərrüfatı məhsulları istehsal edildiyini bildirib. Yeni işə salınan emal və istehsal müəssisələri hesabına 586 daimi iş yeri yaradılıb. Rayonda tikinti quruculuq işləri davam etdirilib. Heydər Əliyev fondunun təşəbbüsü ilə tikilən Uşaqların Texniki Yaradıcılıq Mərkəzi, otel, Kürsəngi yol üstü avtomobil yolunun açılışında Respublika Prezidenti İlham Əliyev iştirak edib. Heydər Əliyev mərkəzi və icra hakimiyyətinin yeni inzibati binasının tikintisi davam etdirilib. Heydər Əliyev prospekti eləcə də şəhərdəki çox mərtəbəli yaşayış binasının dam örtüyü və fasadı yenidən qurulub, yeni işıqlandırma sistemləri qurulub. 3 yeni məktəb binası istifadəyə verilib. Ağciyər xəstəlikləri rayonlar arası psixiatriya xəstəxanaları da yeni tikillərdəndir. Salyan şəhərinin qaz təchizatı yenidən qurulur, 21 kəndə qaz xətlərinin çəkilişi davam etdirilib. Yığıncaqda təhsil, səhiyyə və digər xidmət sahələrindəki vəziyyət ətraflı təhlil edilib, konkret tapşırıqlar verilib. Ucarda keçirilən hesabat yığıncağında mərdə